Salam dostlar, hər birinizi Chatbox'un efirində dans etverilişində xoş gördüm mən Ulduz. Bugün mən sizlərlə birlikdə rəqs etməyi öyrənəcəyik. Əgər siz də bizimlə rəqs etməyi öyrənmək istəyirsinizsə, o zaman ekranlara yaxın durun. Çünki biz artıq başlayırıq. Bugün öyrənəcəyimiz rəqs zumba rəqsidir və rəqs müəllimimiz Latin Amerikan rəqsləri üzrə 2 qat Azərbaycan çempionu və professional lisensiyalı zumba instruktor Fərid Mehdiyev və onun köməkçisi Valentinadır. Xoş gördük Fərid müəllim sizi, salamlayıram. Salam Ulduz, salam əziz tamaşaçılarımız. Fərid müəllim, çox xahiş edirəm, çox qısa bir məlumat verərdi zumba rəqsi haqqında, sonra isə biz rəqsə başlayardıq. Zumba fitness rəqs və fitnessin qarşılığından olan bir fitness proqramıdır. Yaranıb Kolumbiyada, yaradıcısı Beto Perezdir. Əsasən insanlar nəyə görə zumba ilə məşğul olurlar? Tutub stresi açsınlar, əhval-ruhiyyəni qaldırsınlar, pozitiv emosiyalar özündə yaratsınlar və ən əsası artıq çəkidən azad olsunlar deyə. O zaman başlayaq uzatmadan. Başlayaq. Siz hazırsınız? Bəsən. Bu indi sizinlə populyar mahnılardan biri olan Fireball Mansaltında rəqsidir. İlk öncə rəqs etməzdən qabaq hər bir hərəkəti ayrı-ayrılıqda təkrar edəcək və ondan sonra axırda mahnı altında bir yerdə rəqs edəcək. İndi isə ekranlara yaxın durun əziz tamaşaçılarımız və bizimlə hər bir hərəkət təkrar edin. Başlayaq. İndi V şəklində addımlar edəcək qabağa, arxaya. 1, 2, 3, 4. 1, 2, 3, 4. Sol, sağ, ortaya qayıdırıq. 1, 2, 3, 4. Növbəti hərəkət fırlanaq çinləri tərəf edəcək. 1, 2, 3, 4. Əllər 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2, 3, 4. Yan tərəfə, sağa tərəfə 4 addım edəcək və eyni zamanda əllərlə rəqs edəcək. Və 1, 2, 3, 4. Sol tərəfə eyni addımları. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2, 3, 4. Növbəti hərəkət. Yanlara bir addım və əlləri açırıq. 1, 2, sol tərəfə. 3, 4. 1, 2, 3, 4. Təkrar. 1, 2, 3, 4. 1, 2, 3, açırıq. 1, 2, 3, 4. Əla. Növbət hərəkət. Ayaqlar biraz aralı qoyaq. Sağ ayaqdan başlayırıq. Arxaya addım qoyuruq. 1, 2-ci addımımızı ayağın yanına. 2, 3-cü addımımızı yana. Sol ayaqdan eyni addımları. 1, 2, 3. Biraz tez. 1 və 2. 1 və 2. 1 və 2. 1 və 2, 1 və 2, 1 və 2. Əla, növbəti hərəkət qabağa ayaqları yanlara qoyaraq hərəkət edəcək. 1, eyni zamanda yanlarımızı tərəf edirik. 3, 4, 1 də və 1, 2, 3, 4. İndi isə bundan qabaq öyrəndiyimiz hərəkəti edərək arxaya hərəkət edəcək. 1 və 2, 1 və 2, 1 və 2, 1 qabağa yanlar, 1, 2, 3, 4. Əla, növbəti hərəkət yalnız və yalnız yanlarımızı fırladacaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 1 də 1, 2, 3, 4, 5, 6, 7, 8. Əla, növbəti hərəkət ayaqları qaldıracaq. Və 1, 2, 3, 4, 5, 6, 7, 8. İndi isə birləşdirək. Yanları tərəf edirik, ayaqları qaldırıq. Və 1, 2, 3, 4, 1, 2, 3, 1 də 4, 1, 2, 3, 4 və 1, 2, 3, 4. Əla. Növbəti hərəkət sol tərəfdən başlayacaq. Sağ ayağı daban hissəni qoymaqla fırladacaq. Və dabanı qoyuruq, fırladırıq.
arxıya, qayıtdıq. Dabanı qoyduq, fırlatdıq, arxıya, biraz tez. 1 və 2, 1 və 2 və, 1 və 2 və, 1 və 2 və, 1 və 2. Eyni hərəkəti biz sağ tərəf edəcəyik, artıq sol ayaqdan. Və, 1 və 2 və, 1 və 2, biraz tez, 1 və 2 və, 1 və 2 və, 1 və 2 və, 1 və 2. Əla. Və axırıncı hərəkətlərimiz, deməli, ayaqları əvvəlcə aşağı sürətlə, sonrası tempi qaldırmaq eləyirik. 1 və 2 və 2 dəfə, 1 və 2 və 2 dəfə, eyni hərəkət və tez və 1, 2, 2, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4, əla və axırıncı son hərəkətimiz qabağa hərəkət edərək əllər bədəndən qalxır və çiyin hissələr oynanılır. Getdik. 1, 2, 3, klapot. 1, 2, 3, 4. 1, 2, 3, 4. Çiyinləri biraz çox oynadırıq. Hop. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2, 3, 4. Əla. İndi isə bütün hərəkətləri birləşdirib mahnı altında rəqs edəcək. Fireball. Mr. Worldwide to infinity, you know the roof on fire. We gon' boogie, oogie, oogie, jiggle, wiggle, and dance like the roof on fire. We gon' drink drinks and take shots until we fall out like the roof on fire. Now, baby, get my booty naked, take off all your clothes and light the roof on fire. Tell him, baby, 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 I'm on fire. I tell her, baby, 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 I'm a fireball. Walk this way. I was born in a plane. Mama said that every word was on my name. I'm the best you've ever had. If you think I'm burning out, I never am. Walk this way. I was born in a frame. Mama said that every word was on my name. I'm the best you've ever had. If you think I'm burning out, I never am. I'm on fire. We're taking it.
I'm a fireball. Belə əzrək sevərlər, bir verilişimizin də sonuna çatdıq. Ümid edirəm ki, sizə nəyisə öyrədə bildik. Əgər siz də Zumba rəqsi ilə məşğul olmaq istəyirsinizsə, o zaman aşağıdakı ünvan və telefon nömrələri ilə Fərid müəllimə müraciət edə bilərsiniz. Mən isə sizinlə gələn verilişə kimi sağollaşıram. Unutmadan onu da qeyd edim ki, verilişimizin təkrarına myvideo.az saytı vasitəsilə baxa bilərsiniz. Chatbox kanalı, dans et verilişi, mən Ulduz. Növbəti bölümləri izləməyi unutmayın. Sağ olun.